Əməkdar elm xadimi Sidqə Məmmədovanın vəfatının il dönümü münasibəti ilə uzun müddət rəhbəri olduğu Bitki Mühafizə və Texniki Bitkilərin Elmi Tədqiqat İnstitutunda akademikin adına laboratoriyanın açılışı olub. Anım tədbirində alimin Azərbaycan elminə bəxş etdiyi dərli elmi nailiyyətlər və yüksək ixtisaslı kadrların hazırlanmasındakı rolundan danışılıb. Biologiya elmləri doktoru, Milli Elmlər Akademiyasının həqiqi üzvü, akademik Sidqə Məmmədovanın həyat və yaradıcılığını əks etdirən qısa metrajlı film nümayiş olunub. Akademikin ailə üzvləri və davamçıları onun Fəxri Xiyabandakı məzarını ziyarət ediblər, ruhuna dualar oxuyublar. Sidqə xanımın o qoyduğu bütün o işlər, o vətənini sevmək, hamısı həmin o institutda yaşayacaqdır və gənclər onun işini davam edəcəklər. Sidqə xanım entomologiya elminin yaradıcılarından biridir. O, 25-ci ildə Naxçıvan şəhərində anadolmasına baxmayaraq, bütün uşaqlıq gənclik illərini Gəncədə Texnikum, Kənd Təsərrüfatı İnstitutu, namizədlik, doktorluq, bütün elmi fəaliyyəti Gəncədə vaxt bu institutda 60 ilə yaxın bura rəhbərlik etmişdir. Və burada böyük elmi kadrlar, elmi potensial toplaşmışdır.